Respublika Prezidenti İlham Aliyev'in Şuşa'nın yaratılmasının 270 yılı münasebetiyle 2022 yılı Şuşa ile ilan etmesi tarihi, siyasi ve menevi bakımdan mühim ehemmiyete malikdir. Devletimizin başçısı belə bir adımı atmakla 3 strateji hedefə çatmağı karşısına məqsəd qoymuşdur. Birinci hedef Qarabağın tarixini dünya ictimaiyyətinə yeni formalarla çatdırmaqdır. İl ərzində bütün qurumlar, dövlət, özəl, bir hökumət təşkilatları, media institutları, Şuşa şəhərinin Qarabağ xanı Pənahəli xan tərəfindən təsis olunmasının 270 illik yubileyini təntənəli şəkildə qeyd edəcəklər. Bu tədbirlərin hər birində Şuşanın yaranması, onun paytaxt və əsas şəhər olaraq Qarabağın, bütövlükdə Azərbaycanın iqtisadi mədəni həyatında oynadığı rol, işğal dövründə məruz qaldığı dağıntı, vandallıq, ordumuzun şəhəri işğaldan azad edərkən göstərdiyi misilsiz qəhrəmanlıq və digər vacib məsələlər haqqında ətraflı məlumat veriləcəkdir. İkinci hədəf Qarabağda quruculuğu və işğaldan azad edilmiş ərazilərə qayıdışı sürətləndirməkdir. 2022-ci ilin Şuşa ili olması həm də o deməkdir ki, il ərzində əsas diqqət və resurslar ölkəmizin mədəniyyət paytaxtı olan Şuşanın bərpasına və yenidən qurulmasına yönəldiləcəkdir. Prezident İlham Əliyev bu barədə qərarını elan edən zaman bu amilin əsas rol oynadığını bildirmişdir. Bu da imkan verəcəkdir ki, Şuşa və ətraf ərazilərə əhalinin qayıtması üçün bütün lazım infrastruktur yaradılsın. Həmçinin orada normal həyat bərpa edilsin. Belə olan təqdirdə 2022-ci ili Qarabağa qayıdışın önəmli mərhələsinin başlanğıcı kimi qəbul edə bilərik. Üçüncü hədəf Qarabağın təhlükəsizliyini gücləndirmək və ətraf ərazilərdə yaşayan əhalinin reinteqrasiyasını stimullaşdırmaqdır.